Ya Allah. Dostlar, yeni satışa çıxmış 4 otaqlı evdən inşallah sizi tanış edirəm. Ünvan olaraq Məhəmmədlidəyik, yəni Abşeron rayonu Məhəmmədli qəsəbəsi 2 sot torpaq sahəsində tikilib. 4 otaq, 1 mətbəx, koridor, hamam ayaqyolu təbii ki, geniş balkondan da ibarətdir. Balkon həqiqətən genişdir. Sənəd kupça, ipotekaya tam yararlı. Qiymətini istəyirəm qeyd edim. Kimin büdcəsinə uyğundursa videomu sonacan izləsinlər. Qiymət olaraq gördüyünüz bu səliqəli, kupçalı ev, kvadratı daha doğrusu geniş olan ev 95 min manatdan. 95 min manatdan çıxır satışa. Real alıcı inşallah qiymətdə endirim də olacaq ev sahibi tərəfindən. Biz də bir vasitəçi olaraq köməklik edərik ki, qiymətdə yaxşı endirim olsun. Xanımların yəni sevimli ərazisi, mətbəx. Burada bir yataq otağıdır. Bu gördüyünüz evin ikinci yataq otağıdır, ailə otağıdır. Burada evin üçüncü yataq otağı. Maşallah burada geniş və səliqəlidir. Hamam ayaq yolu aksesuarın taxmaq qalıb 7 metr yarım qonaq otağının uzunluğudur. Genişdir həqiqətən. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın. Hər büdcəyə, hər istəyə, hər zövqə uyğun satışda evlərimiz var. Videonu izlədiyiniz üçün təşəkkürlər.